Salam əziz YouTube izləyiciləri. Bugün sizə Xalqlar Dostluğunda 70 nömrəli məktəbin düz yanında 5 mərtəbəli binanın 5-ci mərtəbəsində 2 otaqlı mənzil təqdim edəcəm. Mənzil təmirli mənzildir. Bura mənzilin zalıdır. Gördüyünüz kimi mənzil təmirlidir. Radnoy 2 otaqdır. Onu da qeyd edeyim. Bura mənzilin balkon hissəsidir. Mənzilin yeri əlverişlidir. Xalqlar Dostluğu metrosuna piyada 6-7 dəqiqəlik məsafəsi var. İndi isə keçid alaq mənzilin yataq otağına. Bura mənzilin yataq otağıdır. Mərkəzi istilik sistemi var. Yəni, dövlət verən atapiyonya. Katrinli də elə binanın yanında yerləşir. Bura mənzilin giriş hissəsidir. Gördüyünüz kimi burada təmirlidir. Mənzilin sanitar qovşağı bir yerdədir, təmirlidir. Bura isə mənzilin mətbəxidir. Ümumiyyətlə, mənzilin hər bir şəraiti var. Gördüyünüz kimi heç bir problemi yoxdur. Su, qaz, işıq 24 saatdir, daimidir. Sənədlər qaydasındadır. Yaxınlıqda 70 və 242 nömrəli məktəblər yerləşir. Əlavə məlumat üçün zəng edə bilərsiniz. Ətraflı məlumat qeyd olunacaq. Zəhmət olmasa YouTube kanalımıza abunə olun, videoları like edin, daimi izləmədə qalın. Sağ olun, gələn görüşlərə dək.